Mən öz eşitməzəm vətənlər, bir qardaş zəng eləyibdi, Namizəd bəy. O Qaranquş hadisəsi ilə bağlı məlumat vermək istəyirəm. Namizəd bəy deyir ki, Rövşən Heydarovdur, Beyləqan keçmiş polis rəisi. Rövşən bəy, buyurun, buyurun, dinləyirik sizi, xalq sizi eşidir, buyurun. Salamlayıram. Rövşən bəy. Namizəd müəllim də salamlayıram. Namizəd müəllimə də tanıyır məni. Rövşən bəy, salam. Salam. Salam, salam. Buyurun, davam edin siz. Rövşən bəy, buyurun. Deməli, Qubadlı qətiyanla bağlı mən sizə bir real məlumatı deyim ki, çünki onun birbaşa mən şahidiyəm, bilirəm orada nə vəziyyətlər olub. O hadisədən 3-4 gün qabaq, həmən tərkibdəki hansı ki, Qaranquşun uşaqları qətlə getiriblər, o yoldaşlar Beyləqanda mənim qonağım olublar. Prokurorun hakim? Hakim, prokuror və Elbaris rəis mənlə yaxın yoldaş olub. Allah rəhmət eləsin. Hamısı Allah rəhmət eləsin. Amin, amin. Hadisədən 3-4 gün qabaq mənim yanımda olublar. Mənim qonağım olublar. Mən onları yola salanda, elə həmin maşında, rəisin maşında, onlara bir 30 metr aralaşmışdılar, maşın dayandı. Rəis tutdu maşından. Dedirəmsən, mənə tərəf gəl, dedirəmsən, gəl, uzaqlaşaq. Mənə sıxılan gözləri doldu. Dedi, vəziyyət çox gərgindir, inanmıram, salamat qalaq. Deyəsən, bu bizim axırıcı, sənin axırıcı görüşümüzdür. Mən də kövrəldim, uzaqlaşdım, bunlar getdilər. 30 deməli, Qubadlı işğal olunan günü Daxilişlər Naziri Vaqif Novruzov mənə zəng elədi. Dedirəm ki, Qubadlıdan əlaqə itib, təcili Qubadlıya tərəf çıx. Gör, orada vəziyyət nə yerdədir. Rəis ilə əlaqə saxlaya bilmirəm. Mən Beyləqandan çıxdım Qubadlıya. Həmən dövrdə 40-a yaxın rayon polis şöbəsi nazirin əmrindən mənim sərəncamıma verilmişdi. Füzuli, Zəngilan, Qubadlı, Cəbrayıl rayonlarına polis əməkdaşlarından ibarət silahlı birləşmələ mən hazırlıq göndərirdim. Üzr istəyirəm, Rövşən bəy, o vaxtın vəzifəniz nə idi? Beyləqə rayon polis şöbəsi rəisi və hərbi komendantıydım. Rövşən, suadınız nə oldu sizin, necə oldu? Heydarov. Oldu, davam edin. Mən deməli, gəlib Zəngilan çatanda, axırıncı posta Mingəçəyvərin uşaqları idi. Onlar mənə tanıyırdılar. Çünki onları Beyləqandan mən yola salmışdım. Dedilər, əs, artıq ermənilər Qubadlının mərkəzində giriblər. Məndə Ağniva idi. Siz diki qalxan kimiş o Qubadlı görürsünüz, sizin maşını vıracaqlar. Mənə bıraxmadılar. Dedilər ki, mən maşını saxladım, onların yanında piyada getdim. Qubadlı istiqamətində getdim. Deməli, heç kəs tapab əlimə keçmədi. Yerli zamanda həqiqətən Qubadlı rayonu mən deyərdim ki, çox çətin vəziyyətdə boşalıb. İnsanlar əyəxyalın, başa çıx, deməli, yollarla qaçırdı. Hətta o qədər orada nəzarətsizlik, insancıq olmuşdu ki, maşınlar boş gedirdi. Boş gedən maşınlar ancaq öz ailəsi uşağını apardı. Yerdə qalanları gördü. Mən maşınları təsəvvürlə göstəriş verdim, saxlatdırdım, əhalini maşına yığdırdım ki, hətta bir neçə tekaslar qalmışdı yollarda. Onları da buxşara qoşdurub ərazidən çıxartdırdım. O üçün belə məsələt oldu ki, ola bilər ki, rəis gil Zəngilana keçiblər. Saat gecə 3-4-də qədər mən heç bir əlaqə saxlaya bilmədim, geriyə qayıtdım. Və gəldim nazirə məruz elədim ki, heç bir məlumat əldə elə bilmədim, yoxdurlar. Bir neçə gündən sonra mən məlumat aldım ki, deməli, artıq ermənilər bizə məlumat vermişdilər ki, bu adamları biz qətlə yetirməmişik, özünüz öldürmüşsünüz. Rövşən bəy, öz işlərin bir sual vermiyorlar mı sizə? Buyur. O vaxta qədər və ondan sonra, ümumiyyətlə, ermənilər bizə bir hesabat vermişdilərmi ki, filan kəsi biz öldürmüşü, filan kəsi yox. Bu nə ilə bağlı idi ki, məhz bu hadisədə ermənilər belə muşluluq verirlər ki, biz öldürməmişik, kimlərsə başqaları öldürüb. Bu nə ilə bağlı idi ki? Mən onu valla sizə açıqlaya bilmərəm indi. Davam edin. O suala cavab vermək hazır deyirəm o mənimdə ki, ona geniş bir vaxt sərf eləmək lazımdır. O acı sual deyil, sizin sualınız. Təşəkkürlər, davam edin. Mən bir neçə gündən sonra məlumat aldım ki, mən şəxsən məlumat aldım ki, deməli, bu Qaranquşun uşaqlarından bir cinayət onlar törədirlər və onlardan biri, deməli, Bakının Bülbülə qəsəbəsində orada gizlənir. Mən Bak Cinayət Axtarış Dərəsi rəisi Zakir Nəsurova zəng elədim, məlumat verdim ki, belə bir işlə bağlı məndə yaxın məlumat var.
Bülbülə qəsəbəsində harda gizlənir? Zakir mənim xahiş elədi ki, özüm gəl Bakıya, bu qırağı bu məlumat çıxması lazım deyil. Mən özüm gəldim Bakıya, cinayət axtarış idarəsindən yaxın bir dostum, Allah rəhmət eləsin, yoxdur, Natiq Aslanov doğulanla. Onun maşında getdi Bülbülə qəsəbəsinə. Bülbülə qəsəbəsində bizə həmin adresi də artıq məlum idi. Bizi onu tanıyan və oranı tanıyan adam bizi də neydi? O adresə çatandan sonra o uzaqlaşdı. Biz evə gidi, həyat eviydi. Həmin oğlanı oradan götürdük. Hərbiçini. Və qurban bəyəm, mən bir əlavə bir şey də deyim ki, cinayətin açılmasında cinayətdə şübhəli keçən şəxsin götürülməsindən çox şey asılıdır. Təbii, təbii. Biz onu o vəziyyətdə götürdük ki, həmin oğlanı. Adı yadımdan çıxın mənim. Maşına qoyduq. Biz Bülbülə qəsəbəsindən Daxilişlər Nazirliyinə çatana qədər həmin hərbiçi, Allaha and olsun səmimi deyirəm, heç bir fiziki təzyiq olmayıb ona. Baxmayaraq ki, Elvaris da Nəhməti ilə mənim şəxsi münasibətim olub, polis gəlsin, dostum olub. O bütün hadisələr bizə olduğu kimi danışdı. Və mən sizə də deyim, o necə danışdı. O and içdi ki, mən həmin şəxslərin dördündə qolunu, əllərini pres kəndirindən mən bağlamışam. Dördünü də, əllərini mən bağlamışam. Sizə maşında gerə danışırdı belə? Bəli, maşında, Bülbülə qəsəbəsinin Daxilişlər Nazirinə gələnə kimi yolda bizə danışdı. Biz onu danışdırdı, biz əməliyyatçılar idi, biz onun nəsə lazımını danışdırma bilir. Amma deyil, anı düşürəm ki, heç bir fiziki təsir olmuyor həmin şəxsə. O dedi ki, deməli bizim komandirim dedi ki, güya bunlar Qubadlı rayonunun boşalmasını bunlar təşkil ediblər. Bunlar günahkardır. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Kim dedi? Deyə bizə kim dedi bunu? Komandirlərə həmin vaxtı, həmin onların yanında kim komandiri olubsa, rəhbərliyi də onlardan. Kim olub komandir orada, bilmirsiniz? Adları yadımda qalmıyor, söhbət qaranqısı uşaqlarından gelir. Bilirəm, bilirəm. Ne deyirəm, hər şeyi dedi sizə, bəs komandir demədi ki, kim olub? Yox, deyirəm, adlarını da deyirəm, onun özünün adı mənim yadımdan çıxıb. Gör, 90-ci sözü də ola xalsanın. Davam edin, davam edin. Namizə fəzə bir yəqin soruşaraq, o bilər. Siz davam edin. Bəli. Dedi, bizə belə göstəriş verdilər ki, bəs bunlar rayonu satanlardır, rayonun boşalmasını bunlar təşkil ediblər. Ona görə biz bunları tutub, aparıb Bakıya hükümətə təhvil verəcəyik. Bunların dördünü də deyir, qolunu mən bağlamışam, dördünün də, kriz kəndirindən. Bunları maşına yığdıq, Bakı istiqamətdən çıxmalıydıq, özə deyir, o yoldaşlar bizə təslim olmayacaqdılar. Onlar da deyir, silahlıydılar, bizə müqamətlə göstərdilər. Sadəcə olaraq biz onlara deyəndə ki, komandirlər ki, siz buranış bir saat mübahisə düşdük, bu mübahisəni araşdırmaq üçün dedilər ki, biz Bakıya getməlisiniz. Ona görə onlar təslim oldular. Silahlarını alandan sonra bunların qollarını bağladıq. Mən bağlamışam da pres kəndirindən. Onlar da Bakı istiqamətdən gətirmək əvəzinə Ermənistan istiqamətdən maşın döndü. Maşın dönəndə onlar başa düşdülər ki, bunları artıq aldadıblar. Və maşından düşüb qaçdılar. Özləri maşını attılar. Onların hamısını arxadan güllələr deyir. Hamısını. Dördün də. Maşın başa düşmədim. Ermənistana niyə gedir? Və axı namizət və deyək ki, şübhətlərin subutu olunubdur ki, maşın istiqaməti Bakı tərəfiymiş. Yox, yox. Tutulandan sonra, söhbət tutulanlardan sonra gedirik ki, biz onları tutmuşduq, əsr eləmişdik. Əsr verməyə. Satqındır, torbağın, rayonu bunlar satıblar. Amma deyir, maşın hərəkət eləyəndə, maşın döndü Ermənistan istiqamətinə. Onda yoldaşları başa düşdülər ki, bunları aldatdılar. Çünki deyir, bunlar Bakıya gəlmək adına görə onlara təslim olacaq. Yoxsa onlar bizə təslim olmayacaqdılar deyir. Atışacaqdılar, vuruşacaqdılar. Onlar deyir, maşın Ermənistan istiqamətdən dönəndə onlar başa düşdülər ki, artıq bunlar aldadıblar. Onlar hamısı özlərin maşından atdı, başladı qaçmağa. Qaçanda onları hamısını arxadan güllələdilər. Hamısını. Üzr istəyirəm, Rövşən bəy, bəs bu maşın Ermənistan tərəfə deyirəm, niyə gedirmiş ki, demədi sizə ki, maşın niyə durur o tərs tərəfə? Çünki onu götürən şəxsləri onları tutub Bakıya gətirib təhvil vermə fikirləri olmuyub. Niyyətdən nəymiş? Və meyitlər də orada qoyub çıxıb gəlmişdilər. Sonradan ermənilər məlumat verdik o meyitləri tabanda ki, bu adamları biz güllələməmişik. Mən çox maraqlı, ermənilərin bu məlumat verməsi nə ilə bağlıdır axı? İndi o, yəqin ki, burada qısa bir vaxtın araşdırması deyil.
Ama ben size reallığı diyelim ki, çünkü hala bu Bülbül'e kasabasındaki herbisini ben götürene kadar artık Ermeniler malumat vermişti ki, gelin bu meyitlerinizi aparın. Bu meyitleri, bu adamları biz öldürmemiştik. Aha, aydın oldu. Aydın ama oldu. O şey kaldı 100 lira, Kurban Bey. Yani. Buyurun. Elhan Nuriye'den de Elhan Nuriye'den bağlı. Bir dakika özür istedim Roşan Bey, bir dakika. Elhan Bey'e çeşmemişler. Önce isterdim bir aldaki zengiren misiniz? Ben böyle bakarım ki o işi siz bilirsiniz. Bir sonra hahiş edeyim aydına getirin. Siz özünüzün böyle... Kutlaşın açılmasında ilçil adamı Kurban Bey. İcazı verin bir dakika, ben sualımı vereyim bir dakika. Bir dakika ben İbrahim, Roşan Bey sualımı vereyim zahmet olmaz, olar mı? Buyur. Siz de fikirleşirsiniz. Özünüzün şahsi bir inamını dedirdi o vaxtı. Doğrudan da rayonun verilmesinde o öldürülenlerin bir günahı var idi mi? Hayır, katiyen. Aksine, onları katile getiren şahsilerin, hala ben size bir başka malumatla diyeyim ki, 93. yılda hemen Karanguş Batalyonu lağv olunmuştu. Sürat Suyunov hakimiyete gelenden sonra hemen Karanguş Batalyonu berfi olundu. Mütekakil cinayetçilere karşı mübarize idaresini. Geçtiniz beni. Belki siz bütün Azerbaycan'ı işitiniz. Mütekakil cinayetçilere karşı mübarize idaresini. Sürat Suyunov'un gösterişiyle demek olar ki Kubatlı'ya göndermek istiyordular. Niye? Hemen vakti Kubatlı'ya o uşaklar baştan çıkanda Kubatlı'ya gelmelerini bilmirdiler. Dahilişler Naziri Vagif Novruzum'un kabiliyetinde Elhan Açılık var idi. O vakti bandısımda mavin işliydi. Sonra Kordel'in mavin doldu. Hemen Elhan Açılık benimle telefonla danıştı. Benden hahiş eledi ki bizim idareni lagv eleyirler. Burada böyle narazılık yaranıp biz Bakı şehrinden terk elemeliyiz. Hamımız karara geldik ki biz senin yana gerek Beylagan'a müfekkat olarak bizi orada saklamaya, yedeştirmeye imkanımız olacak ki ben dedim ben imkanım olacak, Kakaz bana güve lazım müdafiye maksadından. Onlar Beylagan'a geldiler. Ama onlar Beylagan'a çatanda sonradan zenk geldi ki tacir onları apar Kubatlı'ya. Kubatlı'ya apar tefil ver, Pankovli Brigad Komandiri Şabanov'a şahsen, nazirin gösterişi oldu ki bana, apar şahsen Brigad Komandiri Şabanov'a tefil ver ve oradan bana zeng ile. Yoldaşlar gelip Beylagan'a çatanda, vaziyet değişti. Onlar bildirdiler ki, bizi aldattılar. Biz Beylagan'a geldi, bize gösteriş geldi ki ben siz Kubatlı'ya getirmelisiniz. Biz Kubatlı'ya gidebilmeliyiz. Soruştum ne için gidebilmelisiniz? Dediler ki biz bir cesay bundan kabak Karanguş Batalyonu terk silah eylemişik. İndi Karanguş Batalyonu sürat gelenden sonra berfeliyikler. Bizi onlardan hatta orada atışma da olmuştu. Orada başka hadiseler de baş verir. Ben telefonla şey açmak istemiyorum. Bizi tezden getirip hemen batalyonla bir yerde müdafiye mevkiine koymak istiyorlar. Orada bizim aramızda kırgın düşecek. Başa düştüm. Ona göre biz oraya gitmek istemiyoruz. Ne de Bakı'ya kaydabilmeliyiz. Hatta onlar vaziyetten çıkmak için, ben telefonda yine demeyi açmak istemiyorum mesela. Başka bir kişi teklif edildiler ki, bize, Röfsel sen bize bu işte kömeyle. Ben onların fikirlerini kabul edemedim, dedim bu lazım değil. Ben bilirim seni yeneceğim. Bir sözle ben onların Beylagan'da kalmasını nazir defalardan zengeledi ki sen onları apar tersini Kubatlı'ya ben aparmadım. Çünkü Beylagan'da vaziyet değişmişti. Hatta nazire bildirdim ki artık Ermeniler Beylagan'da müdafiye mevkiini yarabilirler. Beylagan gedenden sonra o rayda hamısı masiriyet düşür. Beylagan'ı mevkiini korumak lazımdı. Roşan Bey, bir dakika. Çok sağ olun bu geniş malumatı göre. Siz ben böyle bakıram ki o işi yaxşı bilirsiniz. İşin içinde olmuşsunuz. O Karanguş dedikleriniz var değil mi Kubatlı'da? Onlar Kubatlı'da ne iş görürdüler ki? Neydi? Olan vəzifesi neydi orada? Karanguş batalyonu yerli özlü müdafiye batalyonu olur. Hamsa dövüşen uşaklar olur. Aha. Allah kullar olsun. Allah rahmet eylesin. Onların komandelerden biri olan o milli kahraman
Əliyar Əliyev də bəli. Haqqında kifayət qədər məlumatlar var. Hətta onun arzusu olmuşdu ki, 1992 ilin oktyabr ayında polkovnik Mikhail Hadiyev'in 704'ün komandiri Qubadlı Xanlıqlar kəndindən çıxaraq deməli Laçın istiqamətində deməli Laçın Şuşa yolunu nəzərə götürmək məqsədilə Mikhail Hadiyev Qubadlı istiqamətindən hücuma keçməli idi. Həmin vaxtı deməli Zahir Uzayev isə Laçın istiqamətindən gəlməli, Kəlbəcər istiqamətindən gəlməli, həmin Laçında görüşməli idilər. O vaxtı Qaragər rəisi olan Nurəddin Sadıqov o planı pozdu. Şəxsən gəlib Mikhail Hadiyevi orada geri çəkilməyə məcbur elədi. Nurəddin Sadıqov? Nurəddin Sadıqov həmin dövrün baş Qaragər rəisi. Nurəddin Sadıqov sonra da Heydər Əliyevin yaxın adamı da bilirsiniz. Yəni başqa söhbət eləməsin qulağım. Mən bildim. Mənim Qubadlı məsələsi. Mən o Elbarış mənim şəxsi dostum olub, gözəl münasibətim olub. Baxdım mən Yaşar bəy, üzr istəyirəm, mənim sualımın bir dəqiqə mən mənasını deyim. Siz hüquqşünassınız, bir-birimizi gözəl başa düşürük. Mən nəyə soruşmaq istəyirdim? Sağ olun ki, Həsən Vətəndən eşitirsiniz də, mən sual verdim. Canab rəis dedi ki, Qaranquş o vaxt Qubadlının müdafiəsində mən döyüşən uşaqlarıdır. İndi Rövşən bəy, bir polis rəisisiniz, təcrübəli adamsınız. Çox xahiş edirəm, bir məsələyə aydınlıq gətirəsiniz, rəhmət olmasa. Məhkədə qədər olması bunu bilmir, mən deyim. Şəxsən Əliyar Əliyevin komandiri Mikhail Hadiyevdən bircə xahiş olub ki, komandir, xahiş edirəm, biz Laçına girəndə mənə şəraiti köməkli ilə mən Laçına birinci bayrağımı mən asmalıyam. Və Mikhail Hadiyev, Nurəddin Sadıqovun göstərişinlə aldıqları o soğanlıq su qaya adları yadından çıxıb. O ərazilər hansı mövqələr götürülmüşdür. Hətta Moskvanın xəbərlər proqramında belə bir məlumat getirir. Azərbaycan ordusu Ermənistan ərazisini güllələyir. Toplar dağıtacaqdır. Doğrusudan həqiqətən də artıq ermənilər qaçırdılar. Qarabağda ermənilər boşalırdı. Çünki qaydur bağlanırdı. Nurəddin Sadıqov təkidinlə o əməliyyat dayandırıldı. Və onda rəhmətlik Əliyar Əliyev də Laçına birinci bayrağı baxmaq arzusunda, saçmaq arzusunda olmuşdu. Bunu şəxsən komandirə deyib. Bunu komandir mənə özü danışıb. Onu mən də eşitmişəm. Mikhail Hadiyevi də oradan geri çəkəndən sonra Əliyarı da öldürdülər. Kim öldürdü Əliyarı? Komandir də çıxandan sonra Əliyarı öldürdülər. Əliyarı kim öldürdü? Bir gün keçirədi. Rövşən bəy, Əliyarı kim öldürdü? Həmin açmaq da olayım. İndi onu mən dəyilini deyə bilmərəm. Yəni, nə qədər komandir oradaydı, oradan çıxmamışdı. Əliyar gir, həmin qaranqışın uşaqlar çox qəşək döyüşdə olublar. Mənim indi bəyək, bir dəqiqə, mənim bəyək verdiyim sual, siz eşitmədi, diqqətə xarşı mənim sualımı dinləyin. Sonra sizin cavabınız çox önəmlidir bu işdə. Bax, siz dediniz ki, qaranquş döyüşən uşaqlardır, qobatda müdafiə edirlər. Sonra da dediniz ki, dəqiq müəyyənləşdirmişsiniz ki, komandirin göstərişi ilə o siz saxladığınız adam onların qolun bağlayıb, onlar qaşmağa cəhd edəndə qaranquşun uşaqları onları öldürüblər. Motiv nə idi? Niyə öldürürdülər? Vətəni qoruyan, Qubadlını qoruyan, erməni ilə üzbəyə duran adamlar nədən rayonun rəhbərini öldürsünlər? Məqsəd, motiv nə idi? Cinayətin motivi. Mənim üçün vacib odur. Siz necə bilirsiniz? Qurban bəy, mən sənə məlumatını deyim ki, mən həmən o şəxsi Bülbülə qəsəbəsini götürəndə o Bülbülə qəsəbəsində Daxışlar Nazirindən gəlinə qədər yolda bunları mənə danışdı. Hadisə necə baş verib. Və dedi ki, bizim komandirimiz dedi ki, Qubadlını satım, təhvil verən bunlardır. Bunları biz tutub aparırıq Bakıyət hökumətə təhvil verməyə. Elə ki, maşın Ermənistan istiqamətindən dönəndə o yoldaşlar başa düşdülər ki, bunları aldadıblar, maşından tullanıb qaçdılar. Qaçanda bunları yerdə gülləliyib. Onlar bildim. Onları, Rövşən bəy, onlar bildimi? Mən onu deyə soruşmuram. Siz bir huşunas kimi, bir polis rəisi kimi o cinayəti törədənlərin motivi nə olub? Adamlar niyə öldürüblər? Nə məqsəd? Onları öldürməyi yönəldən o daxili his, emosiya, düşüncə, istək nədən ibarət olub? Nə istəyiblər? Niyə öldürüblər onları? Nə məqsədini?
Daha sonra Kurban Bey. Tesadüfen demedim ki müteşekkil cinayetçiliğe karşı mübarize idaresini 93. yılda Sürat Suyun baş nazir kesenden bir nece gün sonra lev elemiştiler, elemek istediler. Orada problem de yine teslim olmurdular. Onları baştan çatmak ve bu bahçede yerleştirme olur ki elemez hemen uşaklarda orada probleme salmak istedim. Ben hemen probleme de onlar da süreceğiler. Bak onlar ona göre ona geçmekten imtina edildiler. Ve başka planlar oldu onların. Ben onların o planlarını koymadım icra etsinler. Yok siz benim sualımı, siz Röşen Bey, siz benim sualımı cevap vermiyorsunuz. Ben bu sürümünde her şeyi açmak istemiyorum. Ona göre ki, o indi o dövrde o içindeki aparan yoldaşlar, orada siz dediğiniz masifi yakın ki açıklar. Ben o cinayetini derinden tanış değilim. Ama sadece olarak orada ilkin adamı ben danıştırmışam. Yok sizi şahsen, onu da icaza verin, ben bu suara özüm cevap vereyim. Öz başa düştüğümü deyim. Sizin şahsen Röşen Bey, dediğinizden ben başa düştüm ki o Karanguş'un uşaqlarına öldürenler, o icraçılar məhz vətəni cuya belə hesab edək, dəlalik, cuya satdıqlarına görə, Qubadlı erməni təhvil verdikleri, cuman elədiklərinə görə öldürüblər. Düzmü başa düştüm mən? Qoşuna şimdi belə bir qiymət vermiyorlar mı dediğinizde? Yo başka şey, onun öz baş, o hey düz değilsiniz. Onların emelinde öz başlanık cinayeti var hem de. O katır başka şey, hem de. Böyle. Ben maddi soruşturayım esas. Lap diyor ki, kanunu tabi pozuklar, öldürmemeliydiler ama niye öldürüpler? Belirse verirler ki, rayonu satan bunlardı. Bunları inandırıplar, dedi ki, terterde inandırmışlar ki, bu adamlar vətən xainidi. Minden adamı işçilerden keçirip öldürürdüler. Belə çıxır ki, Qubadlıda da kimse inandırıb uşaqları ki, bu prokurordur, raisdir, hakimdir, kimdir, bunlar oyunu satır ermənilərə. Bəli. Düz mü başa düşdün mən? Mən onu inandırma kimi qəbul edə bilmərəm. Ona görə ki, mən o bayaq dediyimi nazirliyin bir idarəsinin əməkdaşlarını, bütün şəxsiyyətlərini bilərəkdən ki, bu şəxsiyyət bir neçə əvvəl gedib həmin batalyonu tərksilah edib. Sürat söyleyip hakimiyete gelenden sonra yeniden hemen berp edip dövüşüp müdafiye bölgeye çıkardım. Başa düştüm ben size. Ve birinde burada araştırılması çok meseleler var. Ben size başa düştüm. Demek istiyorsunuz ki kim sansa kuvvetse Azerbaycan oğlanlarını, polisleri, askerlerimizi birbirine kırdırmak istemişler. Olabilsin ki hansı ki maraqlı kuvvetler var. Tabii. Hansı ki. Aydın, aydın. Sonra ben İlhan Nuriyev'den bağlı bir kelime, İlhan Nuriyev'den bağlı ben bir kelime söyledim. Ben diyebilmem İlhan Nuriyev'in hemen hasedine kadar hizmeti var. Ama ben diyebilirim ki 93. yılın yanvar ayının ahırına fevral ayının evvellerinde prezident aparatının gösterişinden ben Beyleqan'ın icra bahçesinden Qubadlı'ya gitmişim. Resmen hemen vaxtı Qubadlı'nın Ermeni'nin serhat kendileri boşalmıştı. Ermeni'nin hücuma geçmiştiler. İlhan orada Qubadlı'nın mövqeyini hərbi sebeple qura bilməmişdiler. Mənim orada hatta bir məsələ oldu ki, orada Sərhəd Qoşunların komendaturası var idi. Hemen komendaturun komendatı adı yadından çıxıb. İlhan Nuriyev. Qubadlı'nın komendatını deyirsiniz? Qubadlı'nın Sərhəd Qoşunlarının komendatı. Sərhəd Qoşun. Hemen ərazidə yerləşən Sərhəd Qoşunlarının var yoxdur. Hemen Paqran Vaskı'dan danışıram ben. Orada, ben o vaxt orada olanda, özür istəyirəm, Röşen Bey, deməli sözü yadına çıxartayım. Ben orada olanda bir dəfə... Zıvaniyyatı mayor idi, mənim yadından çıxıbadı. Orada komendat vardı, İldırım. Qubadlı'nın bir yekəpər hündür bir adam idi. O da elə orada panika salırdı. Adı İldırım mıydı, neydi onun? Onunla şahsen görüşmüşəm, mənim onunla mübahisəm olub. Ya sen ne tabi burada komendantsan ki, zamanından arasında panika sararsan ki, eynən Eybrus Orucov'un vaxtıyla Laçında Şuşada elədiyini ki, aşı buranı korumaq olmaz, müdafiə mümkün deyil, erməni buranı alacaq. Eyni şeyi o komendant mənim gözümün qabağında eləndə, mən onu etiraz eləmişim, aramızda böyük mübahisə düşüb Qubadlıda. Yəni Qubadlıda xəyanət olubdu, doğrudan da vardı. Xəyanətkarlar olubdu cəmaatın arasında. Müdafiəni təşkil eləməyə vəzlə, cəmaatda panika salırdılar ki, aşı erməni gəlib buranı biz qoruya bilməyəcəyik. Qurban Bey, bəli. Mənim fikrimi qoydurum. Buyurun, buyurun. Deyirəm, mən İlhan Nuriyev hakkında deyirəm, onun bu cinayətlə nə qədər əli var deyə bilmərəm, iştirakı var deyə bilmərəm.
Ama İlhan Nuriyev'in Qubadlının müdafiəsi təhsil olması barədə məsələn demək istəyirəm ki, günlər İlhan Nuriyev oturub Ukraynada Rusiya-Ukrayna müharibəsindən gündə məlumatlar verir, analizlər aparır. Özü bilsin, Allahı bilsin. O Qubadlının müdafiəsini lazımı səhv təhsil edə bilməyib. Təbii də yaxşı. Kandidat deyir, ama adi bir dakika, kandidat deyir ama şəxsən Nuriyev, onlar tələb elədi ki sən nə qədər əskərin var, dedi 50 nəfər. Dedi təcili onların hamısını müdafiə mövqeyinə. Onda kandidat qayıtdı ki bəs Elxan müəllim, bunlar biləzərdən təzə gəlirlər, 18 yaş tamam olan uşaqlar, heç avtomat tutmağı bilmir. Onda Elxan Nuriyev elə bir gürültülü səslər çıxartdı ki onunsa bağırdı ki mən sənə əmr edirəm, təcili mən baxdım ki artık kandidat özünü itirib uşaqları güdaza verəcək. Allah'ın dur, mənim yanımda Taftaq Abbas var, o qəşər tanesi var. Taftaq Babaz Abbas hemen baktı, mənlə bir yerde olabilir. Onlar icra başçının mabiniydi, biz üçümüz yetmişdik. Onda mən komendata, İlxan müəllimə qayıtdım ki, ay İlxan müəllim, sən nə danışsan? Sən 18 yaşında uşağı, sən döyüş mövqeyinə çıxartmaq istəyirsən, hara Qubadlının oğlanları? Və komendata uca səhvdən üstüne kışkırdım ki, 50 lira avtomatı getir təhvil ver İlxan Nuriyevə, geçsin Qubadda döyüşün oğlanlara versin. Cəmatı uşağın qırığına göndermə. Ondan sonra komendant özünə gəldi, həqiqətən 18 dənə, 50 dənə uşağı döyüş mövqeyinə çıxartmadı. Çünki onları çıxart tutmağı bacarmadılar. Yani Röşen İlxan Nuriyev haqqında, Röşen Bey, siz onda... Ukrayna danışır. Başa düşdüm ben siz Röşen Bey. Siz onda beyləqa rəisiydiniz. Bəli, bəli. Sonunda siz həmin anda Elxanyanın eniyiniz. Mən də xüsusən dedim ki, prezident aparatına, icra başçısına göstəriş vermişlər ki, Qubadlıda gərginin yaranıb, ora gedin görün nə məsələdir, nə kömək lazımdır onlara. İcra başçısı da gəl, mənə zəng elədi. Həmin icra başçısı və həmin Taftaq Abbasın tanıdığı Taftaq Abbas. Mən üçümüz bir yerdə getdik Qubadlıya. Ona göre biz 93. yılın yanvar ayının axırları, fevral ayının əvvəlləri olub hadisə. Ve sizin ne hüququunuz var idi ki, icra hakim göstəriş verir ki, qanunu qanunsuz, ki 50 nəfəri verin ön cəbhəyə, siz bunun mani olmuşsunuz ki, yox. Silahları verir, ama elə mənə inəmə. Siz nə ixtiyarınız var idi ki, pozurdunuz o müdafiəni? Qurban bəy, 18 yaşında silah tutmayan uşağı nəinki mən orada imkan verərdim. Hətta o vaxtı bir uzun illər polis orqanında işləyən yoldaşlar var idi. Hamısı bəhməz, 40-a yaxın, Respublikanın 40-a yaxın rayonu mənim Sərhan Zaman gəldi, Nazirin əmrimlə. Mən onlara orada 150 nəfər, 200 nəfər, belə 10 gündən bir polislər ismini dəyişirdilər də. Silahlı qruplar yaradıb, rayonlara göndərirdim. Hətta onların içərisində mən çıxar, kim avtomatdan istifadə eləməyə bacarmırsa, onları mən orada saxladıb, təlim keçdirirdim. Mən silah tutmağa... Yox, siz, mən başqa şey soruşuram, mi deyirəm? Siz mahiyyətcə doğru deyirsiniz. Bayaqları dedim ki, Qaranquş öz başlanıq eləyib. Sizin deyirəm, nə ixtiyarınız var idi ki, deyək ki, Elxan eləyəndi göstəriş verirdi, siz məruzə edə bilərdiniz Azərbaycana, Bakıya ki, qardaş, burada bir başçı var, qanunsuz hərəkət edir, 18-də uşaqları göndərmək istəyir ora. Amma siz faktik olaraq özünüzü aid olmayan bir məsələyə müdaxilə eləyib, pozmuşsun orada müdafiə. Niyə? Sizin nə hüququunuz var bunu eləməyə? Məllim, Qurban bəy, bu 18 nəfər müdafiə yox, onlar canlı meşin idi. Mən heç vaxtı qanunu da pozardım. 18, 50 nəfər, 18 yaş tamam olması tədə uşaqları müdafiə mövqə çıxmasını heç kimə imkan verməzdim. Nəinki İlxana. Bu icazə verin. Mən sizə minnətdaram. Rövşən bəy, bax, bu əxlaq ki var, sizdə müşahidə belə göstərdinizsə, bunu bütün Azərbaycan xalqı bir eləməlidir. Bütün hamı bilməlidir ki, qanunsuz əmir icra olunmamalıdır. Qurban bəy, hətta bəx məsəl, Daxili İşlər Naziri, mütəşəkkil cinayətlərə qarşı mübarizə idarəsinin əməkdaşlarını özə bilirlər ki, hara gedir. Mən onun qabağını aldım. Nazirin əmrin icra olmasının ləngitdim. Qubadlı rayonu alınandan sonra uşaqlar Bakıya qayıtdılar. Mən onları qoymadım belə qandan çıxsın. Siz deyirsiniz ki, İlxan Nuriyevin vaxtında ermənilər orada nəyəsə işgal eləmişlər haransa? Qubadlının mövqeyi, mən səmmi deyirəm bunu, İlxan Nuriyev özünü tərəfləməyindən deyil, orada tez-tez danışır, ayın
Ruslar belə geldi, Ukraynalı belə getdi. O öz rayonu müdafiəsi qura bilərdi. Rövşən Bey, Elxan Nureyev'in vaxtında bir dənə də olsun kənd işğal olunmamışdı. Siz nədən danışırsınız? Mən sizə deyirəm ki, 93-cü ilin yanvar ayının axırları fevral əvvəl Qubadlı Ermənistan sərhəd kəndləri boşalmışdı. Hörmətli Qurban bəy. Boşalma başqa şeydir, evakuasiya başqa şeydir. Amma bir dənə də kənd işğal olunmamışdı. Müəllim, o işğal tamam başqa şeydir. O işğal labüt idi. O işğal labüt idi. Nəinki Qubadlı? Nəinki Füzuli? Yox, deyirəm ki, Elxanın vaxtında Erməni girməmişdi Qubadlıya. Qurban bəy, kifayət eləyər mənim bəncə ondan şey. İşğal olunduğu günü kifayət qədər döyüşüblər də, uğurlu əməliyyatları da olub. Oldu. İkilərimizdən yanaşdı. Amma o işğal günü oldu, hansı bir həftənin içərisində uzağı bu rayonlar hamısı getdi ha. Siz deyə bilərsiniz ki, o rayonlar boşalanda bizim nəqli etkilərimiz olub. Onu Heydərliyev tapşırmışdı. Onu Heydərliyevin tapşırığı ilə bütün rayonlara təhvi verirdilər də, dediniz o qaydada. Yox, Qurban bəy. Vay Qurban bəy. Bəli. O sizin fikrinizdir. Ha, təbii. Mən o proseslərin içində olmuşam, elə deyil. Həmin dövrdə, o bəlkə də qısa bir söhbətdir, həmin dövrdə siz yaxşı bilirsiniz ki, Bakıda hakimiyyət dəyişikliyində nələr olmalı idi? Mən bilmirəm nələr olmalı idi. Əksinə, onların hamısı Heydər Əliyevin hakimiyyətdə oturmağına, onun möhkəmlənməyinə manilər idi. Tamamilə doğru deyirsə, ona görə də rayonları verirdi ki, bərksin də rayon vəzifədə. Yox, Qurban bəy, elə deyil. Rövşən bəy, sizə bir sorucu sual verim. Mən burada tamaşaçılar hamısı məndən xahiş edib, sual verim sizə. Siz bu Elxanın Rusiya ilə bağlı danışığına ne bilən narahatsınız, başa düşmədim mən? Mən narahat deyiləm. Sizin danışığınızda hamı bunu görür, hamı mən də hiss edirəm. Yox, mən narahat deyiləm, biz səndən narahat deyiləm. Mən o adamı Qubadda bir gün görmüşəm. O, 18 yaşında uşağı əli avtomat tutmayan döyüş mövqeyinə çıxartmağa əmr göstəriş verən şəxs heç vaxtı nə vətənpərvər ola bilər. Rövşən bəy, bu gün 2. Qarabağ müharibəsində həlak olan döyüşçülərimizin əksəriyyəti 18 yaşlılardır. Onlar avtomat verən yox idi, gələb 18 yaşında uşaq izlətməsini. Rövşən bəy, indi mən qulaq asın, siz zəhmət olmasa. Siz Beyləqanda özünüz bəyə etiraf elədiyiniz kimi o Qubadlının rəisi ilə prokurorun ekibinə kebab yiyəndə Nuriyev Elxan Qubadlının müdafiəsini təşkil edirdi. Gecə gündüz səngərlərdə yatırdı və bütün Qubadlı əhalisi də yaxşı nəsil hamısı ayaq üstə olub döyüşürdülər. Kimin imkanı var idi. Amma hakimiyyət Heydər Əliyevin kəsəndən sonra Heydər Əliyevin tapşırığı ilə o rayonları hamısını dinç qaydada təhvil verdilər ermənilərə. Ola bilir, siz də onu iştirak eləmişsiniz o prosesdə, evakuasiyada, əhalini dinç əhalini çıxartmaqda. Dedikləri çox ciddi tamlarda sizin şifayət qədər ciddi faktlar dediniz. Bu ilə bağlı biz sizinlə əlavə bir görüş keçirərək söhbət edirik. İstəsəz çıxıb faktlarla, əzəki olan faktlarla danışarsınız. Amma indi Elxan Nureyevin özü burada yoxdur deyə, siz onun haqqında müəyyən məlumatlar yayarsınız. Mən də şəxsən bilirəm, tanıyıram mən, xal olmuşam orada və bu da dezinformasiyadır hamısı. Bəli. Bir dəqiqə. Yəni siz orada Elxan müəllimin həmin bu Qubadlı qəfiyamınla bağlı iştirakından danışdınız. Mən dedim onun orada nə kimi rolu var, mən deyə bilmərəm, o haqda məlumatsızam. Ancaq Elxan Nureyev haqqında da mən sadəcə olaraq Elxan Nureyevin Qubadlının müdafiəsini bəli o təşkil edə bilərdi. O Bakıdan tələb eləyə bilərdi. Silah ordu yarada bilərdi. Bu başqa şeylər. Olay bəs Heydər Əliyev ləğv elədi. Olan bütün batalyonları mı? Xəbəriniz yox sizin. O vaxt gələn kimi Heydər Əliyevin birinci şeyi həmin o Nuriyevə tabi olan bütün 36 batalyon vardı. Onların hamısını ləğv elədi. Qala düşdü bu günə. Siz indi mən bilirəm ki vəziyyətinizi Bakıda siz biraz narahatsınız. Oldu. Təşəkkürlər. Təşəkkürlər. Qurban bəy qulaq as. Bir də xahiş edirəm qulaq as. 35 batalyon biri də Beyləqan batalyonuydu. Mənim yanıma müdafiə naziri 2 polkovniki gəldi. Səfər Əbibovun baş qərargah rəisidir. Müdafiə naziri əvəz edirdi. Səfər Əbibov əmrin gətdi ki, həmin Beyləqan özlü müdafiə ləğvi barəsində. Mən onun əmrini götürdüm, durdum əvvəl otağımda. Həmin vaxtda Beyləqan batalyonun komandiri Akif Elinov da mənim yanımda olub. Akifdən gəlmiş. Getmişlər birinci hərbi hissəyə. Əmri təqdim eləmişlər ki, batalyon ləğv olunur. İzrə eləmədirsiniz.
Deyim bunu kulak atın. Kavanoz demiş ki ben harbi komandantın icazası olmadan patrolünü terk ettirebilmem. Götürüp olan gelince benim kabinetime. Ben onlara başa saldım ki emri bana takdim edildiler. Okudum. Dedim çok güzel. Bu batalyonu evvel eden, hazır dövüşen güveniniz var. Dedi hazırdır. Dedim onda ne var hazır olarsa gelip onda eşk olsun. Eşk olsun size. Teşekkürler. Dedim siz tahribatçısınız. Size yarım saat vakt verin buradan terk edeyim. Halal olsun. Ben onun rayonundan kobuz satmışam. Eşk olsun. Ben eşk olsun. Kurban Bey, ben Beylegar'dan çıktığım güne kimi de Beylegar özünü müdafiye batalyonu hizmetli olun. Teşekkürler. Teşekkürler Öksan Bey. Oldu. Teşekkürler. Bütün rayonlar kurban ben. Bütün rayonlar o cüre hareket etmeliydiler. Tabii. Kaş Öksan Bey. Çok sağ ol. Minnettarım size. Kaş Heydar Aliyev. Başım dediğiniz var ha. Bunu eşdeğerdi vaxtında. Batalyonları ləğv eləmədən əvvəl yaradardı sonra ləğv eləyərdi. Çok təəssüf ki siz deyəni eləməyiniz hər yerdə. Kurban Bey. Xahiş edin. Kurban Bey. Bir kəlimə xahiş edin. Kurban Bey. Bir şey xahiş edin. Eyni zamanda. Eyni zamanda hala May ayında 93. May ayında siz tesevvirleyin. Artık rayonlar boşalmıştı. Ben demiyorum ki rayonun merkezi bir de tamamıyla boşalmıştı. Hala April ayında. 93. May ayında ben baktım ki rehber itçileri artık evlerini çıkardılar. Bakı'dan bana zeng geldi ki nazirlikten. Görüşen Beylegan da çıkıyor dedim yok. Dedi ki Beylegan maşını tutmuş burada. Öde versene adamları maşınlarda. Hayır dedim onlar geri kaçarlar. Ben gece İzra başından dedim ki vəzifələr qaçırsa biz qara zamanı saxlayabilmərik. Onda sizə bir yana soru dedim. Bir dəqiqə Rövşən Bey. Axırıncı bir sualına cavab verir zəhmət olmasın. Qara verəcəm, sual cavab verəcəm. Qısa deyim sizə. Mən gecə saat 12-dən səhər saat 8-ə kimi 6-ə kimi istəyirəm. Beyləqara nə qədər rəhbər kimi kolxoz sədri, sakboz direktori, sovet sədri, falan idarəli müdürü hamısı Beyləqara kəbəsində soxdum. Bir sütka bütün Beyləqara rəhbərinin Beyləqan polis növbə kəbəsində saxlamışam mən. Eş olsun. Sizin de kardeş değilsiniz. Sizin de işleyiniz. Təqaüddəsiniz. Təqaüddə. Siz de qubatlı olsun ya şu olsun. Mən bu demamı o dövrdə bəli yerli rəhbərliklər qətiyyətli olmalıydılar ki. A bunu soruşmak istəyirəm. Özlü müdafiə patronun ləğvi qoymamalıydılar. Eş olsun. Rayonun müdafiəsini təqdim edəmək. Bak efirdən deyirəm. 92. yıl, 93. yıllarda benim Azerbaycan Müdafiye Nazirliğinin Beyləqan xətti istiqamətində, Beyləqan batalyonunda, Beyləqanın müdafiəsində silahla, ben Nəzməddin Sadıqovu, Qurban Bey, ben Nəzməddin Sadıqovu, Beyləqana ermənilər rayonu Allah üzüma keçdilər, üzüma keçdilər. Aviyasiya gəlməsəydi, Beyləqan da işğal olmaz. Artık rayonlar getmişti. Ben Nəzməddin Sadıqovu afqamaq üzrə vaxtımız çox zor. Çox sağ ol. Rövşən Bey, sonra başqa vaxt danışarız. Bizim efir vaxtımız kifayətlə getdi. Çox sağ olun sizə minnətdaram. Təşəkkürlər. Bir başqa vaxt məsələ əlaqə saxlayacağam. Zəng eləyin. Nömrənizi götürəcəyəm mən. Oldu mu? Təşəkkürlər. Sağ olun. Deməli, əsas vətənlər dəyərli dostlar, mən minnətdaram Rövşən. Deməli, Heydarova bu geniş məlumatına görə. Görürsüz Rövşən Heydarov nə gözəl iş görübdü. Heydər Əliyevin əsas vətənlər ən böyük səhvi nə idi? Yerine bir şey koymadan özünü müdafiə batalyonuna ləğv eləmək. İndi sağ olsun Rövşən Heydarov ki, adaşı deməli Heydarov da, Heydər Əliyevin həmin qanunsuz tapşırığını icra eləmir vaxtında. Bir baxın, çox düz eləyibdi. Amma başqa rayonlar neynədilər? Zorla batalyonları buraxdılar. Bütün rayonları müdafiəsiz qoydular. Beyləqan biraz kənarda daxildəydi deyə. Çox da belə sərhədlə təması yox idi deyə. Sağ olsun, görünür orada çox təzqiq eləməyiblər. Amma Heydər Əliyevin niyyəti, məqsədi Zəngilan, Qubadlı, Laçın, bütün səhrət boyu, Ağdam, hamısını ləğv elətdirirlər özünü müdafiə batalyonlarında və nəticədə göz qabağındadır. Namizəd bəy, buyurun, yekunlaşdıraq. Bu dedikləri ilə bağlı deyirsiniz, tanıyır o. Siz onu deyə tanıyırsınız. Yox, bu yaxınları tanış olmuşuq. Mənlə əlaqəsi var. Hər halda Rövşən Bey dedi ki, o adamlar rayonu təhdid verməklərinə inanıblar. Kimsə onlara deyib, bula verdilər rayonu. Yəni, motivi barəsində bir neçə dənə sual verdiniz, ardınca suallar verdiniz. Bəli, çox düzgün cavabını da verdiniz ki, o adamlar fikirləşirdilər ki, rayonun düşmənə təslim olunmasında ilk növbədə təqsirkar olan şəxslər bulardı. Bunlar da qrup halında ələ keçiriblər.
ve onları təhsizah edirlər. Rövşən də dedi ki, bunun da həqiqətə uyğundursa, yəni həmin şəxslər də görüblər ki, bunları artıq Bakıya gətirmirlər, maşının üzünü döndəriblər, yəni artıq şey tərəfədə, sadəcə bir gizli yerə, Bakı istiqamətində yox, əks tərəfə, onlar başa düşüblər ki, yəqin bunlara qarşı hər hansı bir qeyri-qanuni hərəkətlərə yol veriləcək, yəni öldürədə bilərlər. Ona görə onlardan düşüb qaçıb, məndə olan məlumata görə o vaxt onlar o başında düşüb qaçmaq söhbəti olmayıbdı. Onlar elə cinayət üçün materiallar yoxdur bəyəm orada. Harda? Cinayət üçün materiallarında yoxdur bu şeylər. Rövşən dedi. Yox, Rövşən dediyi o ki, düşüb qaçmaqsa söhbətləri yəni yoxdur. O ifadələrdə onu yoxdur. Bilərdi ki, onlar təhsizlah eləmişdilər, hə. Görən olmuşdu ki, bunların qarşısında ödə piyada da aparırlar. Yo, o yüzden bir körpü vardı. Mən olmamışam Qubadlıda. Qubadlıdan ortasından bir körpü vardı. Özellikle orada desən, yalnız piyadaların keçirməsi mümkün olan körpüyü oradan keçirilmişler. Hatta görmüşler ki, yani bunların. Nəsə bu elə bir məsələdir ki, doğrudan da bunu efirdən müzakirə etmək, mübahisəli məsələlər həddən çoxdur. Dediyim kimi, heç bir orada normal istintak aparılmayıbdır. İstintak aparılarken siyasi məqsədlər güdülübdür. Onu görə həqiqət itib batıbdır. O qədər itib batan həqiqətlər vardı ki, o 93-cü ildə aparılan istintakda, 94-cü, orada artıq həqiqəti axtaran yoxdur. Orada yuxarıdan göstərilən göstərişlər əməl olunurdu. Özü də bilirsiniz, çox məsələlər var. Təşəkkürlər, Namcad bəy. Mən sizə minnətdarım, çox sağ olun. Kifayət vaxtınızı aldıq, bir saat danışmışdıq. 2 saat 40 dəqiqə efirdəsiniz. Haqqınızı halal eləyin. Sağ olun. Sağ olun, minnətdarım sizə. Sağ olun. Əsən vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. Eşitdiniz. Təbii ki, indi efir gedir, canlı efirdir. Mən telefonda belə müzakirələr açmaq da imkanı yoxdur, amma hörmətli sabiq bizim polis rəisi Rövşən Heydarovun dediyi fikirlər, təbii ki, o subyektiv fikirləridir, içində olduğu hadisələrdir. Ancaq mən bir hüquqşünasıyam, özə təcrübəli bir hüquqşünasıyam, gözəl bilirəm ki, Rövşən bəy o dediyi ki, məsələ ki, var ki, biz götürdük ki, məsələn, Əmirzandan nazirliyə aparana qədər hasiyyə bizə danışdı, belə-belə inandırıcı deyil. Çünki Azərbaycanda belə bir şey yoxdur. Belə bir şey yoxdur. İndi o niyə elə deyil, özü bilər, Allaha bilər. Bir cinayətkar hələ dindirilməmiş, nə bilim, toka verilməmiş, lom soxub babış, nədən belə şeyləri boynuna asın, çox maraqlıdır. Yoxdur, Azərbaycanda nələr baş verdiyimizi əla bilirik. Amma dəqiq mən bildiyim əslən vətənlər bəzi şeylər var. Hakimiyyəti, o vaxtı hakimiyyəti zəiflətmək üçün rayonların verilməsini təşkil edən Heydər Əliyevin adamları var idi. Elbir Sorozov kimi. Şuşanı verəndən sonra gəldi Laçında oradan təbii verdilər. Yəndən müdafiə eləmədilər. Pozdular müdafiəni. Panika saldılar. Heydər Əliyev özü gələndən sonra isə əslən vətənlər bilirsiniz ki, rayonların 6 rayon hamısı Heydər Əliyev tərəfindən boşaldıldı. Boşaldıldı. Biz necə boşaldıra bilərdi? Məsələn, Qubadlı necə boşaldıra bilərdi? Ancaq vəzifəli şəxslərə Bakıda göstəriş verirdilər ki, çıxın. Yalnız Bakıdan gələn göstərişlə. Zəngilan. Mən dəfələrini demişəm, baxı. Zəngilandan bir müəllimə var idi. Bir dəfə mən vəkil işləyəndə gəlmişdi yanıma məsləhətə. And içir, danışırdı ki, biz Ermənizə görb eləmədik. Bizi zorla gəldilər, Kamazda tökdülər şəhərə, kətlərə, zorla daşıdılar. Tökdülər ki, Qubadlının o yazı qadın deyirdi ki, Zəngilanın deyirdi zirzəmlərindəki turşu bankaları Ermənistanın birlikdə büzəsi qədər idi. Həmiz qaldı Ermənilərə. Görünür Qubadlı da göstəriş verib, Heydər Əliyev tapışıb ki, çıxın. Bunu da biliblər, qaraqudu döyüşçülər. İntiqam alıblar, mükəmmel edib, istəyən parika sararsız. Mən şəxsən özüm Qubadlıda olmuşam əsəm vətənlər o vaxtı. Dəqiq tarixini xatırlamıram. Mən ona bir komendə görmüşdüm. İdris idi, İldirmiz adam nə idi onun? Adam açıq şəkildə, hündürboyda sağlam bir adam idi. Eydən Elbrus kimi danışırdı. Gör, buranı saxlamaq olmayacaq, nə bilim, buradan çıxmaq lazım. Neyilməli? Cəmat eşidir bunu. Adam komendatdır ki. Dedim, sən nə danışırsan sən? Sən bu vəzi kim qoyub, niyə qoyublar ki? Qoyublar ki, sən panik ısırarsan, yoxsa buranı qoruyasan, müdafiə eləyəsən. Təbii ki, əsən vətənlə, vəzifəli şəxs tərk edirsə rayonu, cəmat qaçacaq da orada. Xüsusilə əskər yadıda qalsın. Ön cəhbədə olan əskər eşidəndə ki, arxada rayon boşalır.
En azı rayon rehberliği gelir. Əsker de panika düşecek. Ona göre indi sağ olsun. Rövşen Heydarov deyir ki, mənə də əmr elədilər ki, özünü müdafiə batalyonu ləğv eləyir, mən ləğv eləmədim. Yəni, o başa düşüb ki, Heydar Əliyev xəyanət eləyir. Görürsün, sağ olsun. İndi Azərbaycandadır, rahat danışa bilmir, bilir ki, həqiqətləri deyirsə, ona qarşı nələr eləyəcəklər. Rövşen Heydarov başa düşübdü ki, Heydar Əliyev cinayət eləyir. Sən özünü müdafiə batalyonu yerinə bir şey qoymamış, onu necə ləğv eləyə bilərsən? Sağ olsun, hiç olmasa qoruyub, saxlayıb deyənə böyük şeydir. Mən əsən vətənlər, hər birinizə minnətdarım, təşəkkür edirəm. Çox təəssüf ki, biz bu günləri en qədər materialımız töküldü, qaldı burada. Heç birini təqdim edə bilmədim. Əvəz Zeynalı ilə bağlı, sonra Yezidin rəhbərliyi altında döyüşə gedərsə, yoxsa yox, vətəni müdafiə eləmək üçün vəsait belə çox vacib bizim məsələlərimiz var idi. Qaldı sabah, nə edək? Çox sağ olun, mən sizə hər birinizə minnətdarım, təşəkkür edirəm. Bugün bizim abunə sayımız 89.039, artıq 90.000'e doğru gedirik. Mən hamımızdan xahiş edirəm, mən sizə vətənlər. Abunəni sürətləndirin, abunəni artırın ki, tezliklə 100.000 olaq ki, kanalın bağlanma təhlükəsi aradan qalxsın. O təhlükə həmişə bizim başımız üzərində demoka qırıncı kimi asılıb. Eyni zamanda maddi yardım göstərməyinizi sizdən xahiş edirəm. Problemlərimiz var, əsən vətənlər. Bakıda yaşayanlar, valide xanım hesabına pul getirməyi yaddan çıxartmayın. Lütfən. Lütfən, valide xanımın hesabına pul getirməyi yaddan çıxartmayın. Mən indi valide xanımın hesabını qoyacaq mefirə çox xahiş edirəm. Şəkilini çəkin. Hesab nömrəsi də telefonudur. Nəqd vermək istəyən telefonla zəng edin, soruşun ki, hansı qaydada çatdıra bilərsiniz. Mütləq valide xanımın hesabına yardım edin. Lütfən. Dünyanın müxtəlif ölkələrində yaşayan Azərbaycanlılar isə bizim hesablarımız var. Tez-tez onu sizə təqdim edirik efirlərdə. Lütfən. Üzr istəyirəm bir dəqiqə bizim bu hesab növü. Xahiş edirəm bizim hesabın şəklini çəkin. Birinci yuxarıda, birinci o yaşıl rəngi olan Qoşqan Məmmədovun hesabıdır. İBAN hesabı ilə, beynəlxalq götürmə vasitəsi ilə ortadakı Ziberbank, Rusiyada yaşayan vətəndaşlar Rüfət Rəsulovun adına xahiş edirəm yardım edin. PayPal istifadə edənlər isə PayPal vasitəsi ilə yardım edə bilərlər. Hər birinizə təşəkkür edirəm, minnətdarım, çox sağ olun, gedəniz xeyrə qalsın, sabah saat 21:00-da yenidən görüşmə ümidi ilə sağlıqla.